Daxili İşlər Nazirliyi vətəndaşlara xəbərdarlıq edib. Nazirlik bildirir ki, bir sıra hallarda virusa yoluxmuş şəxslərə ev şəraitində müalicə təyin edilməsinə baxmayaraq, onların yaşayış yerlərini tərk etməsi halları müşahidə olunur. Təkcə noyabrın 25-də polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən karantin postlarında 19 COVID-19 xəstəsinin digər şəxslərin sağlamlığını təhlükə qarşısında qoyaraq sərbəst hərəkət etmələri müəyyən olunub və görülmüş tədbirlərlə onlardan 18-i evə qaytarılıb, biri isə xəstəxanaya yerləşdirilib. Həmin şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanmışdır. Vətəndaşların diqqətinə çatdırırıq ki, bütün dünyada qlobal problemə çevrilmiş koronavirus pandemiyasının doğurduğu ciddi təhlükə bir an belə unudulmamalı, profilaktik tədbirlər hər bir kəsin gündəlik həyat tərzinə çevrilməli, sanitariya gigiyena qaydalarına əməl olunmalı, nəfəs yollarını qoruyan fərdi vasitələrdən, maska və respiratorlardan mütləq qaydada istifadə edilməli, sosial məsafə gözlənilməlidir. Xüsusi risk qrupuna daxil olan 65 yaşdan yuxarı şəxsləri isə ciddi zərurət yaranmadığı təqdirdə öz yaşayış yerlərini tərk etməmək tövsiyə olunur. Bir daha vətəndaşlarımızı karantin rejiminin tələblərinə ciddi şəkildə əməl etməyə, özlərinin və digərlərinin sağlamlığına biganə qalmamağa çağırırıq. Qeyd edək ki, görülən bütün tədbirlər hər bir kəsin təhlükəsizliyinin təmin olunmasına və sağlamlığının qorunmasına xidmət edir.